bütün məsələlərdə məşğulluq, məişət problemləri, istənilən problemlər zamanı bütün dövlət məmurları, mərkəzi, yerli icra orqanları daim şəhid ailələri ilə bir yerdə olmalıdırlar. Onlara köməkliyi göstərməlidirlər. Bunu Prezident İlham Əliyev Bakının Sabunçu rayonunda şəhid ailələri və müharibə əlilləri üçün yeni yaşayış kompleksinin açılışında çıxışı zamanı deyib. İndi isə şəhərlərimizin yaxınlarına diqqət göstərmək hər bir dövlət məmurunun borcudur. Və cəmiyyətdə bu məsələ ilə bağlı tam həmrəylik var. Nəinki dövlət qurumları, istənilən insan çalışır ki, şəhid ailəsinə hansısa bir köməklik göstərsin və məşğulluqla bağlı bizim qazilərimiz də çox olub. 10 mindən çox yaralı əsgər zabitimiz olub. Onların da sağalması prosesi gedir. 200 ən son model olan protez onlara artıq təşkil edilibdir və normal həyata qayıdıblar. Dövlət özlərinə nə düşürsə etməlidir və edəcək. Əlbəttə, biz indi bütün şəhərlərimizin məişət problemlərini həll etməyə çalışırıq və çalışacağıq. Bu bizim borcumuzdur. Mənim prezident kimi dövlətimizin borcudur və birinci və ikinci Qarabağ müharibələrinin şəhidlərinin ailələrinə bugünə qədər 12 mindən çox mənzil verilib. Bu yenə də bizim borcumuzdur. Əsas təsəlli odur ki, o əbədiyyətə qovuşub, şəhadət zirvəsinə qovuşub. Bu dünyada heç kim əbədi qalmayacaq. Hamımız gec-tez haqq dünyasına qovuşacaq. Əlbəttə ki, gənc yaşında həyatdan getmək böyük faciədir. Ancaq nə deyə bilərik? Yeganə təsəlli odur ki, o vətən uğrunda döyüşüb, vuruşub, həlak olub və eyni zamanda onun qanı yerdə qalmayıb. O oktyabrın 19-unda rəhmətə getmişdir. Artıq Füzuli şəhəri işğaldan azad edilmişdir. Ondan sonra onun yoldaşları Müzəffər yürüşünü axıra qədər apararaq bayrağımızı Şuşada sancdılar. Düşməni qovduq və haqq ədaləti bərpa etdik. İndi torpaqların yenidən qurulması işinə start vermişik və azad edilmiş torpaqlarda, indi yaradılan binalarda, evlərdə, məktəblərdə, xəstəxanalarda, hər bir o binaların daşında şəhidlərimizin əbədi təsviri həkk olunub. Onlar bu torpaq üçün həlak oldular. Vətəni hər şeydən üstün tutdular. Və bir də demək istəyirəm, həm aprel döyüşləri zamanı, həm 2-ci Qarabağ müharibəsində Mahir əsl vətənpərvərlik göstərmişdi. İndi onun xatirəsini yaşatmaq, onun evladını dəyərli vətəndaş kimi böyütmək yəqin ki, sizin üçün əsas məsələdir. Dövlət üçün də əsas məsələdir. Dövlət şəhid ailələrinin problemlərinin həlli üçün əlindən gələni edir və edəcək. Bu haqda çox danışmaq istəməzdim. Bizim borcumuzdur. Və daim sizin həyatınız, yaşayışınız diqqət mərkəzində olacaqdır. Qeyd edək ki, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakının Sabunçu rayonunda şəhid ailələri və müharibə əlilləri üçün nəzərdə tutulan yeni yaşayış kompleksinin və yeni inşa edilmiş 304 nömrəli tam orta məktəbin açılışında iştirak ediblər.